Damla nəşriyyatı check-up 1 sınaq imtahanı 4-cü sinif sual 50. Görürük ki, bizə müəyyən ədədlər ardıcıllığı verilmişdir. Biz bu ardıcıllığın nədən ibarət olduğunu müəyyənləşdirməliyik. Birinci xanamızdakı ədəd 4 ədədidir. Əgər biz 4-ü 3-ə vursaq, aşağıdakı xanadakı ədədi alarıq, 12 ədədini alarıq. Daha sonra 12-dən 4 çıxsaq, 8 ədədini alarıq. Eyni qayda ilə 8 vur 3, 24, 24 çıx 4, 20. 20 vur 3, 60. Ardıcıllığımız vur 3, çıx 4 şəklində oldu. Deməli, biz sualın yerindəki ədədi tapdıq. Bu ədəd 20 ədədidir. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.